yaparlar, müəllimlər və şagirdlər. Anıqladır Şamız, səndən ötürü qasul yaşa. Millərlə can qurban oldu, sinə hərbə meydan oldu. Hüququndan keçən əsgər, hələ bir qəhrəman oldu. Sən olasan, sinəmdə tutmuş məkan. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün yüksəklərdən uca dayanan bir ölümlər. Əksinə, ölümləri ilə bir əvəz. Əvəz oğlan həyat yolda 135 yıl istəyi və sevgisi ilə təhsil aldı. Ərəsinə bir nişanə, bir coşa var və həmşə də olacaq. Gəlin, Allah ailəsində dünyaya göz açıq. Şəhid Elnur Səmədov 2020-ci il sentyabr ayının 27-sində başlayan görə, Füzulinin azad olunmasına görə igidliklər nəzərə alınaraq Elnur Səmədovun... Artıq çaldın zəfəri, ön əllərinlə zirvələrə dikəlir. Qara yollar səni bəs nə vaxt qaytarar, qaytarar. Səndən təsəlli bir zabit mundiri, bir tutulduzlu peytinan. Oy ver mənə leyti, gələcək qəmlimə, qəmlimə. Əsgər oldu. Şəhid anaları, salamlayıram hər birinizi. Elnur haqqında düzündə biraz çaşdım mı deyim, biraz həyəcanlandım mı deyim, nə deyəcəklərim də yadımdan çıxdı. Amma bir onu bilirəm ki, bu günlərim təqaüddədir. Allah onlara can sağlığı versin. Əziz şagirdlərim, Elnur bu məktəbi getirdi. Hərbi xidmətdə olanda oranın belə ağır kurslarına qatıldı. Düzü, biraz etiraz edin. Avtomatika idarə etmək kimi bir fakültəni və amma Elnur kimi bir qaralar içində məğrur, iç durur. Daha savadlı olur ki, o həbbinin sirlərini dərinə dəstək olunsuz. Siz ki, hər dəqiqəsi, hər saati mənimlə bir dilər ola. Hörmətli tələbələrim, qarşınızda başlayıram. Hörmətli hanım, müəllim, çox sağ olunuzdur. Biz xatırlayacaq, Bilqəmlə, Mayınla, Elnurla xatırlayacaq. Bu koridorlarda bu sinif sarı bir klasik kostyum giyirdi. Çox sərt. Ona görə şəhidimiz deyirəm ki, şəhid heç hər bir ailənin deyil. Şəhid hərbi sənətə, hərbi işə marağı var. Şəhid amalarına, şəhid atalarına minnətdarımızı bildiririk.
şehitler hakkında danışmak değil. Ama buyururuz. Şefamızı yandırabilir. Düşman herhalde. Hekimler yani biz her zaman öz topraklarımızın onların yanında danışmak biraz çetin olsa da ben... Bayağı bir şey vurulardı anamız. Elbette ki o tablo o şekil diyen değil oldu ki öz şeklinin karşısında HTP dövüşlerinde iştirak eden bizim cengaverlerimiz bizim. Birçok dövüşlerde öz hatirelerimizi, öz bildiğlerimizi tanıştık. Babam içinden çıkan bir kahramanı yurtta topladık. Ne kadar cehd edilmişse Elnur dövüş yolundan danıştı. Bir o...